İndi baxaq insert menyu tabına. Baxın insert'da birinci bölmə page bölməsidir. Birinci cover page var. Deməli title vərəqi belədir. İlk vərəq kimi formalaşdırılır. Bax belə bir şey qoyulub. Bax bu bizim ilk vərəqimizdir, title vərəqimizdir. Ondan sonra artıq yeni vərəq olur. Bax bu adlanır bizdə cover page yaxud da title vərəqi. Title vərəqindən sonra var blank page. Blank page vərəq əlavə eləməkdir. Yeni vərəq əlavə edirik. Bir də page break əmri var. Məcburi keçid. Yəni növbəti səhifəyə məcburi keçid. O da klaviaturadan Ctrl Enter düymələridir. Vurdum. Təzə səhifəyə keçid baş verdi. Sonra gəlir table bölməsi. Table bölməsi hansı funksiyanı yerinə yetirir? Cədvəl Yazısı yaratmaq. bitmədim dərsi, üzr istəyirəm. Dərsi yazılır. Bəli, mən yazıram. Növbəti bölmə table bölməsidir. Cədvəllər. Cədvəl bölməsində nə edirik? Cədvəl yaradırıq bu şəkildə. Hazır sütunlu sətirli cədvəl. İki dənə əlavə kontekstual tab açılır. Design tabı bir də layout tabı. Bunlar haqqında ayrıca danışacağım. Hələ ki biz cədvəllərə qayıdaq. Cədvəlin yaradılması üsullarına. İkinci cədvəlin yaradılması üsulu insert table əmridir. Insert table'ına bu şekilde cədvəllər yaradabiliriz. Mesela bunun sayını maksimal edelim. Gerek. Demek belə deyək de, 63 sütun ve 32.767 sətir. En çok, en maksimal halı bu kadardır. İbarət cədvəl qurmaq mümkündür burada. İndi sonra cədvəl yaratmağın növbəti üsulu draw table'dır. Əllə bu şəkildə cədvəl qururam. Məsəl üçün, baxın, ayrıca xanalarını qururam. Sətrini, sütununu və s. əllə qururam bunların hər birini. Bu olur draw table əmri. Sonra növbəti convert text table var burada. Mətni cədvələ çevirmək. Mətni cədvələ çevirmək üçün nədən istifadə edirlər? Baxsaq ki, yazıram bura alma, vergül qoyuram. Sonra yazıram nar, vergül qoyuram. Sonra bir dənə də vergül qoyuram boşluq. Sonra yazıram 5 sözlə yazdım. Ya da B yazdım. Sonra aşağıdan yazıram B, vergül, M, vergül, S, vergül, boşluq saxlayıram. Düşürəm aşağı. İndi mən cədvəl qurmaq istəyirəm. Bu mətni cədvələ çevirmək istəyirəm. Bunun üçün nə edirəm? Gəlirəm üzərinə vururam. Convert text to table əmrini seçirəm. Əgər mən heç bir şey dəyişikliyi aparmasam, 4 sütundan və 2 sətirdən ibarət cədvəl yarada biləcəm. Bunun sayını azalda da bilərəm. Məsələn. Belə də yarada bilərəm. Burada əsas rolu oynayan nədir? Əsas diqqətimizi ona verdik. Baxın, adi halda cədvəl yaradanda, tutaq ki, paraqrafa görə cədvəl yaradıram. Ya da tab vərəqinə görə. Yaradıram bir dənə sətir, iki dənə, bir sətir, belə deyək də, bir sütun, iki dənə sətirdən ibarət cədvəl qurulur. Adi halda. Cədvəlin sütunlarını müəyyən eləmək üçün, belə deyək, ayırıcı simvol olmalıdır. Süt sətirləri müəyyən eləmək üçün isə enter düyməsi müəyyən olunur. Yəni enter düyməsini vururam, hər dəfəsində düşürəm aşağı və bu enter düyməsi ilə aşağı düşdüyüm hər dəfəsində cədvəlin bir sətrinə əmələ gətirəcək. İndi bir də cədvəl hazırlamaq, cədvəl qurmaq üçün eynən burada convert text to table pəncərəsində digər bu əmrini seçirik və ayırıcı simvolu təyin edirəm. Tutaq ki, mən ayırıcı simvol olaraq vergülü təyin eləmişəm. İndi mənə deyir ki, sual verir, deyir neçə sətir, neçə sütunla ibarət cədvəl qurulacaq burada. Diqqət edirik, baxırıq ki burada, bax bir dənə vergül var, iki dənə vergül var, üç dənə vergül var. İndi mən burada cədvəl qurası olsam, birincidə olacaq alma, ikincidə olacaq nar, üçüncü boş qalacaq, dördüncüdə olacaq B. Eyni qayda ilə burada D olacaq, burada M, burada S və sonra buraxana nə olacaq? Boş qalacaq.
Bizə nə edir? Mətn fraqmentini verir, bir də bunu verir. İki ayrı simvollara vergülən istifadə olunur. Sonra da sual verir. Yaradılmış cədvəlin neçə xanası boş olacaq? Baxıram ki, bu xana boşdur, bir də bu xana boşdur. Ötən il qəbula düşmüşdür bu sual. Aydın mı bu? Da, indi əmr verək. Da, birinci sətir, birinci sütun, ikinci sütun, üçüncü sütunun birinci xanası boşdur. Bir də bunun ikinci xanası nədir? Boşdur. Çünki orada mən neyləmişdim? Burada boşluq qoymuşam, vergüldən sonra heç nə yoxdur. Burada da iki vergül arasında heç nə yoxdur. O həmin yerlər boş xana kimi qalacaq. Aydındır? Bəli, aydındır. Cədvəldən də mətnə keçmək olur. Cədvəldən mətnə bəli olur. İndi onun da üstünə gələcək. Orası da gələcək. Yadımdan çıxıb. Olur, olur. Bəli. Həm mətni cədvələ çevirmək, həm də cədvəli mətnə çevirmək mümkündür. Hər ikisi mümkündür. Deməli, cədvəli növbəti yaradılması üsuluna baxaq. Excel cədvəlini daxil eləmək olar. Hazır Excel cədvəli. Baxın, Excel proqramından. Bu cədvəli daxil eləmək üçün OLE texnologiyasından istifadə edirik. OLE texnologiyası haqqında danışmışdır. Bir də çevik cədvəllər yaratmaq olar. Yəni, hazır cədvəllərdir. Bunlar tez bir şəkildə cədvəl yaratmağımıza imkan verir. Məsəl üçün, bax, hazır cədvəldə əlavə elədik. İndi, bu oldu bizdə cədvəl əlavə eləmək metodları. Daha sonra, tutaq ki, cədvəl artıq əlavə eləmişik. Cədvələ yeni sətir, yeni sütun əlavə eləmək üçün, əgər kursor cədvəlin sonuncu xanasındadırsa, Çindədirsə, tab düyməsini vurmaqla yeni sətirlər nə eləmək olar? Əlavə etmək olar bu şəkildə. Əgər cədvəlin son xanasının sağında, yəni çöldədirsə kursu, görürsünüz indi. O zaman enter düyməsi ilə yeni sətir nə eləmək olar? Əlavə etmək olar. Həmçinin tab düyməsi ilə də eyni funksiyanı yerinə yetirmək olar. Həm enter, həm tab. Amma içəridə olanda enter sadəcə xananın enini nə edir? Böyüdür. Xananın içində yazılanları silə bilməyimiz üçün, məsəl üçün seçmişəm, təmizləmək istəyirəm. Delik düyməsindən istifadə edirəm. Əgər mən sətri, sütunu və s. bölmək, silmək istəyirəmsə, o zaman backspace düyməsindən istifadə edirəm. Məsələn, baxın, bu hissəni silmək istəyirəm. Backspace düyməsini vuracaq, silinəcək. İndi cədvəllərlə işləyərkən bir iki dənə kontekstual tab açılır. Design bir də layout. Design tabında birinci bölmə cədvəl stilləridir. Məsəl ki, cədvəlin başlıqlarını təyin edirik. Baxın, burada görsəniz. Sonra belə deyək, birinci sütunu fərqləndiririk. Başlıqlar, təkrarlanan başlıqlar. Bütün xanalarda xətlər çəkirik. Nəyəm deyək, bax, çəkin, bax. Bütün xanalarda rənglə rəng eləyirik, eləmirik. Bütün sütunlar üçün bunu eləyirik, eləmirik. Sonra bütün vərəqlərdə bunu eləyirik, eləmirik. Başlığı fərqləndiririk, fərqləndirmirik. Birinci sütunu fərqləndiririk, fərqləndirmirik. Odur və s. Sonra cədvəllərkən işləyərkən burada hazır stillər var, şablon. Onlardan birindən istifadə eləmək olar. Daha sonra gəlirik. Xanaların içini rəngləmək üçün bundan istifadə eləmək olar. Bax, bu bölümdür. Xanaların içini rənglənmək üçün. Daha sonra kənar xətlərini, tor xətlərini bununla nizamlamaq olar. Baxın. Bax, bax, istəyirəm tor xətləri müəyyən edeyim. Bununla nizamlayıram. Xəttin qalanlığını, enini və s. təyin eləmək üçün buradakı düymədən istifadə edirik. Bax, draw table. Xətli yeni əlavə edə bilirik. Burada həm onun ölçüsünü təyin eləmək olar, həm də formasını təyin eləmək olar. Əlavə edək. Bu da silmək funksiyasını yerinə yetirir. Baxın, cədvənin sətirlərini, o xətləri sildik. Sonra gəlirik layout bölməsinə. Layout da birinci select-i seçmək. Xananı seçmək, sütunu seçmək, sətini seçmək, cədvəli seçmək. Sonra ikinci bölmə tor xətləridir. Baxın, bu gördüyümüz xətlər normalda olmayan xətlərdir. Yəni, çapda görünmür. Bu çapda görünməyən xətlərin ləğv eləmək üçün bundan istifadə edirik. Əslində, orada xətlər var, amma görünməz. Sonra gəlir properties, xüsusiyyətlər. Burada cədvəlin yerini təyin edirik, kənar xətlərini təyin edirik.
eninin hündürlüyünü və s. bunları təyin edirik. Həmçinin cədvəlin içindəki mətnin yerləşmə yerini və s. Sonra gəlir delete əmri. Sətri xananı silmək, sətri, sütunu və cədvəli ümumilikdə silmək. Sonra əlavə eləmək. Verilmiş xanadan yuxarıya bir sətri əlavə edir, aşağıya bir sətri əlavə edir, sola bir sütunu əlavə edir, sağa bir sütunu əlavə edir. Yəni, seçdiyimiz xanadan sağda. Sonra gəlir merge əmri. Birləşdirmək. Məsəl üçün, bir neçədən xananı seçirəm, merge cells əmrini verirəm, həmin xanaları birləşdirib bir xanaya çevirir. Sonra gəlir split cells əmri. Split cells nəyir? Xananı bölür. Neçə dənə sətrə, neçə dənə sütuna istəyiriksə, bölə bilirik xananı. Baxın, bölür. Xanalara bölür. Daha sonra gəlir split table, cədvəli bölmək. Baxın, cədvəli iki hissəyə ayırır. Durduğu xanadan iki yerə nəyirə? Ayırıram cədvəli. Bu oldu split table əmri. Sonra gəlirik out of bit əmri. Bu nədir? Xanaların ölçülərini nizamlamaq üçün istifadə olur. Sətirləri, sütunları və s. nizamlamaq üçündür. Bu, birinci əmir maksimum yığır, ikinci əmir maksimum genişləndirir xanalar. Sonra gəlirik, burada isə biz onları nə edə bilərik? Standart ölçüyə sala bilərik. Məsələn, sütunlarını artıra bilərik. Baxın, ölçülərini, enini artırmaq, azaltmaq və s. olabilir. Daha sonra gəlirik, xananın içindəki mətnin yerini təyin eləmək olar. Məsələn, yuxarısında, solunda, sağında, aşağısında və s. Həmçinin, baxın, normalda mətn yazanda xananın daxilində bu şəkildədir. İndi bunun istiqamətini təyin eləmək olar burayla. Baxın, text direction, yəni xana daxilindəki mətnin istiqamətini təyin edirik. Sonra gəlirik, cell merge, xananın içindəki belə deyək də, xananın sərhədlərini təyin eləmək, kənarlardan boşluqlar qoymaq və s. Sonra gəlirik sort, çeşidləmək. Bax, məsələn, bura yazmışam B, bura yazmışam A, bura yazmışam C. İndi mən istəyirəm ki, bunu əlifba sırasına görə düzün. O zaman gəlirəm, seçirəm, sort əmrini seçirəm. Yaxşı alınmadı, niyə? Çünki xanalar bərbat formadadır. Görün, bunu düzəldəyə bilə. Bakıba, bura yazmışam B, bura yazmışam A, bura yazmışam C, bura yazmışam V. Nizamlayaq. Keçdik. Gəldik. Sort çeşidlər əmrinə vururam. OK. Baxın, A, B, C, V. Düzdür. Əlifba sırasına görə düzdür. Ya da tərsinə düzəldir. Tərsinə düzmək üçün də buradan. V, C, V, A. Bütünlükdə sətrə götürür, tərsinə çevirir. Sonra gəlirik burada təkrarlanan başlıqları əlavə eləmək üçündür. Yəni, bütün hamısında o sətir başlıqları təkrarlansın. Sonra cədvəli mətnə çevirmək olar. Baxın, cədvəli mətnə çevirmək. Sonra bir də düstur, formula əlavə eləmək olar. Məsəl üçün, bərabərdir 500-ə gələk 3, nə bilim, nəsə belə bilsin. 500-ə gələk 3. 8, baxın, hesablama farkı cədvəli. Bu oldu bizdə design və layout tablarının xüsusiyyətləri. Biz hələ ki, insertdə sadəcə olaraq table bölməsinə baxdıq. Növbəti gəlir picture, şəkil əlavə edirik. Kompüterin yaddaşında olan şəkilləri əlavə eləmək üçün istifadə edirik. Məsəl üçün, bax, bu şəkili əlavə elədik. Daha sonra əlavə edə bilərik clipart, yəni bölümün daxilində olan şəkilləri bura əlavə eləmək mümkündür. Hazır şablon şəkilləri. Sonra əlavə eləmək olar figurlar, ağıllı diagramlar, Excel-dən diagram import eləmək olar bura, məsələn, bunu əlavə eləmək istəyirəm, bu şəkildə əlavə elədik. Daha sonra bir də əlavə eləmək olar screenshot. Arxa fondakı şəkli screen edib, oraya əlavə eləmək olar. Baxın, yəni şəkillər, istəyir şəkil olsun, istəyir, məsəl üçün, clip artlar olsun, istəyir
figurlar olsun, fərqi yoxdur. Onların hər birini əlavə edəndə biz, bak ki, bax, bunu da əlavə edəndə format tabı əlavə olaraq aktivləşir bizim üçün. Format tabına ehtiyac olur. Bir də, əgər biz ağıllı diaqramlar əlavə, belə diaqram əlavə eləsək, 3 tab aktivləşir. Design, layout, bir də format. Bir də, əgər ağıllı diaqramlar əlavə etsək, smart tablar əlavə etsək, tabı buna əlavə eləmişəm, o zaman 2 dənə kontekstual tab aktivləşir. Design və format. Daha sonra insertdə hiperlink var, hiperkeçid. Hiperkeçid hansı funksiyanı yerinə yetirir? Gəlin baxaq. Deməli, tutaq ki, bu mətn verildi və mən buna hiperistinad vermək istəyirəm. Hiperistinad vermək üçün belə bir pəncərə açılır. Klaviaturadan Ctrl-K klavişləri ilə açılır bir pəncərə. Buradan ya bu sənədin öz içində, ya da ki, kənardan hər hansısa bir fayla, məsələn, dokument qovluğunda yox, tutaq ki, iş masasında, hər hansı bir yerinə götürək. Məsələn, Windows 7 mövzusunu götürürəm. Hiperistinad vermişəm. Baxın, üzərinə gətirəndə klik istəyir bizdən. Kontrol düyməsini basılı saxlayanda, bax, hər yerdə problem olur. Amma onun üstünə gətirəndə əl işarəsi aktivləşir. Üzərinə vursam, bu şəkildə bizim üçün həmin sənədin özünü açacaq. Yəni, hiperistinad, hiperkeçid verildiyinə görə həmin sənədə keçid baş verəcək. Bu olur bizdə hiperistinad məsələsi. Sonra gəlirik bookmark birik əlifbəcəyin və cross-reference çarpaz istinad. Yəni, birindən digərinə, digərinə buna istinad verilə bilər. Bax ki, yəni, bir mətni seçirəm, ondan digərinə çarpaz istinad verirəm, məsəl üçün. Daha sonra qalan titulları əlavə edəmək. Qalan titul nədir? Məsələn, baxın, burada kitabda da var. Başlıqlar görürük təkrarlanan. Hər səhifədə bunlar nə edir? Təkrarlanır. Bax, bunlara deyirik qalan titullar. Həm yuxarıda ola bilər, həm aşağıda ola bilər. Bunlara həmçinin adlanır nə? Sərlövhə. Yəni, bizim dildə sərlövhə deyirlər. Amma belə elmi adı qalan titul gelir. Qalan titullar əlavə edəmək olar. Məsəl üçün, bax, yuxarısına qalan titul əlavə elədik. Həmçinin buna aşağısına da əlavə eləmək olar, aşağı qalan titulları əlavə eləmək olar. Və bu zaman design tabı aktivləşir, kontekstual tab. Artıq tək və cüt səhifələrdə fərqli qalan titullar vermək, ilk səhifəyə fərqli qalan titul vermək, sonra sənədin mətnin özünün görünüb-görünməməsi, bu da qalan titullar arasında məsafə və s. təyin eləmək üçün istifadə edirlər design tabından. Yəni, sual versək ki, qalan titul hansı tabdan əlavə olunmalıdır? Insertdə. Amma sual versək ki, qalan titulun tək ya bu cüt səhifələrdə fərqli olmasını necə təyin eləmək olar? Designla, bir də page layoutda bir bölmə var, oradan eləmək olar. Sonra bir də səhifə nömrəsini təyin eləmək olar. Məsələn, səhifə nömrəsi əlavə edə bilərəm. Buradan onun formatını təyin edə bilərəm. Məsələn, səhifə nömrələməsi 5-dən başlasın istəyirəm buradan. Ya da 8-dən başlasın istəyirəm, 8-dən başlayacaq o zaman. Sonra gəlirik text bölməsi. Text bölməsində birinci mətn qutusu əlavə etməkdir. Tutaq ki, mətn qutusunu əlavə elədik. Sonra bu mətn qutusunu istədiyimiz yerə götürüb apara bilirik. Baxın, qoya bilirik. Sonra gəlirik, xüsusi qeydlər əlavə eləmək olar. Məsəl üçün, adlı text əlavə eləmək olar və s. Sonra istinadlar, belə deyək də, cəld istinadlar, belə bir şey deyək ona. Sonra WordArt, ağıllı diaqramlar, belə deyək, ağıllı mətnlər, yaxud da bəzəkli mətnlər əlavə eləmək olar buradan. Sonra DropCap. DropCap bilirsiniz nədir? Məsələn, böyük bir mətn olur. Tutaq ki, buradan seçək bir dənə mətn. Kompüterin yaddaşında olan. Məsələn, bu mətni seçdik. Bu mətni seçəndə, tutaq ki, seçdiyimiz mətn budur. Burada bu 1974-ü seçirəm və gəlirəm buradan DropCap əmrini aktivləşdirirəm. 1974 qəzetlərdə filan olur. Birincisi böyük göstərilir, sonraki isə seç, mədi şəklində göstərilir. Bax, bu odur. Verdik, geridə qalanı seç. Bu şəkildə ayrıca göstərilir. İndi, burada növbəti vaxt tarix əlavə eləməkdir və obyekt bölməsidir.
Bura imza sertifikatı var. Ve bir de ki burada xarici yaddaşda olan belə deyək də, Word'un xaricində olan sənədlərini OLED texnologiyası vasitəsilə birləşdirmək üçün istifadə edirlər. Məsələn, yazdığım şəkli çıxıram, amma şəkil burada qalır. Yəni, öz formasında qalır burada. Amma üzərinə vursam, tezdən hara daxil olmuş olacağım, Paint-ə daxil olmuş olacağım. Yəni, Word-dən çıxmadan Word-lə Paint-i nəyədik? Əlaqələndirdik. Obyekt bölməsi onun üçündür. Həmçinin text from file əmri var burada. O hansı funksiyanı yerinə yetirir? Tutaq ki, buradayam və istəyirəm bura hansısa sənəddən mətn əlavə edeyim. Bu zaman text from file əmrini seçirəm. Tutaq ki, gəldik. İş masasını seçək. Və gəlirəm burada məsələn seçirəm tutaq ki, rəqəmsal bacarıqlar. Bunu seçdik, insert əmrini vurduq. Burada yəni, o seçdiyimiz faylın içindəki mətni bura import edirik, daxil eləmiş oluruz. Baxın, yəni, bunu həmin mətni bura daxil elədik. Daha sonra burada gəlir equation, düsturlar əlavə eləmək olar. Düsturlar üçün aktivləşdirəndə design tabi yenidən aktivləşmiş olur. Sonra insert növbəti simvoldur. Klaviaturada olmayan simvolları daxil eləmək üçün istifadə edirik. Sonra gəlir page layout, səhifə düzəni. Birinci bölmə mövzulardır. Mövzular, onun rəngi, forması, şrifti və s. onları təyin eləmək üçün istifadə edirlər. Sonra gəlirik merge, kənar məsafəni, səhifələrin kənar boşluqlarını təyin eləmək üçün istifadə edirik. Orientation istiqamətini, vərəqin istiqamətini təyin eləmək üçün. Yəni, albom vərəqi kimi olsun, yoxsa bu şəkildə, portret formatında olsun, onu təyin eləmək üçün istifadə olunur. Sonra gəlirik size, vərəqin ölçüsü. A4 mi olsun, A3 mi olsun, A5 mi olsun və s. onları təyin edirik. Daha sonra burada vərəqin ölçüsünü A4 təyin edək. Mətni şeylərə sütunlara, kolumlara bölmək var. Məsələn, biz daxil olaq təzdən mətn hissəsini seçək bir dənə, çünki mətn hissəsində daha yaxşı onu görmək olur. Məsələn, bax, bu mətn deyil. İstəyirəm ki, bunu bir neçə dənə kolonkaya bölür, sütuna bölür. O zaman bunu buradakı əmrdən istifadə edirik. Buna xətt əlavə eləmək istəyirəmsə orta hissəsinə, o da line between əmrindən istifadə edəcəm. Xətt əlavə eləmiş olacaq. Sonra gəlirik səhifəni bölmək. Bu əmrləri artıq məcburi keçir. Sonra line, sətirlərin nömrələnməsi əməliyyatı var. Bütün sətirləri nömrələdik. Sonra bu da sətirdən sətirə keçidi təmin edir. Təəssüf ki, Azərbaycan dilini tanımır. Azərbaycan dilində düzgün sətirdən sətirə keçidə bilmir. Sonra sun işarəni əlavə eləmək olar. Sun işarəni nədir? Arxa fonuna, məsəl üçün, nəsə bir yazı əlavə edirik. Və indi onun ölçüsünü də təyin eləmək olar. Məsəl üçün, ürəyimiz istəyən yazını da ora təyin eləmək olar. Şəkil əlavə eləmək olar arxa fona. Məsəl üçün, istədiyim şəkli əlavə eləmək. Tutaq ki, bu şəkli əlavə eləmək istəyirəm. OK düyməsini vursam. Arxa fonda həmin şəkildir. Bütün testlər. Onu da silək. Bütün testlər arxa fona fikir verin, o düşür. Bax, görsən. Buna deyirlər sunuş əmrini. Sonra rəngini, vərəqin arxa fonunun rəngini təyin eləmək olar. Kənar xətlər əlavə eləmək olar. Məsələn, tutaq ki, bunu seçdik. Dənə art əlavə eləmək istəyirəm. Tutaq ki, bunu OK düyməsinə vurdum. Baxın, vərəqlərin kənarını belə bəzəkli formaya salmaq olur. Daha sonra gəlir spacing, soldan, sağdan, yukarıdan, aşağıdan məsafələr təyin eləmək olar. Sonra burada gördüyümüz arrange əmrləri şəkillər aktiv olanda olur. Məsəl üçün, şəkil əlavə eləmişəmsə, yaxud da bu şəkili əlavə elədim. O zaman burada gördüyümüz əmrlər position yerini təyin eləmək üçün şəkilim, sonra yerini təyin eləmək istəyirəm. Sonra burada iki şəkil üst-üstə hansının öncəlikli olması,
Qruplaşdırma, qrupdan ayırmaq, qrup əmri kəsmək deməyə, hissələrini kəsirəm, əlavə edirəm və s. Baxın, kəsdik bu hissəsini, qalanı qaldı. Və s. Bunları eləmək üçündür. Daha sonra gəlirik, page, bu bölmə bitir. Sonra rotate the message şəklin istiqaməti təyin eləmək üçündür. Baxın, şəklin yerini təyin edirik, necə formal olacaq. Sonra gəlirik, reference, isnadlar. Birinci table of content əmridir, avtomatik mündəricatın yaradılması üçün istifadə olunur. Mündəricat yaratmaq üçün, baxın, belə yaratsa, avtomatik mündəricatı yaratdı artıq, baxın, bu formada. Avtomatik mündəricatın yaradılması üçün ən önəmli addım, ilk öncə home tabında standart bir başlığın verilməsidir. Standart başlıqlar verilir şablon, daha sonra isə bu bölmədə, reference bölməsində bu əmri seçirik, bizə avtomatik olaraq mündəricat hazırlayır, səhifəsində qoyur, yerini qoyur. Yəni, biz o mətnin yerini dəyişsək, hədəfində update əmri verməklə, yəni, mündəricatda göstərilən yeri təyin edə bilərik. Sonra, dipnotlar əlavə eləmək olar, footnote deyirik buna, deməli, ayaq qeydi əlavə eləmək olar, bir də endnote, yəni son not əlavə eləmək olar. Footnote nədir, ayaq qeydi nədir? Məsəl üçün, tutaq ki, bir dənə mətin yazıram, tutaq ki, eylər haqqında yazıram. Eyləri yazıram, daha sonra burada gəlirəm, bir yazılır, baxın, mətnin eylər sözünün üstündə bir yazılır, aşağıda da bir, onun haqqında məlumatlar yazılır. Bax, buna deyirlər footnote, bir də endnote var, bütün mətnin sonunda bu başlayırsın. Sitatları əlavə eləmək olar, sonra şəkillər, verilən şəkilləri adlandırmaq olar, məsəl üçün, şəkil 1, şəkil 2, şəkil 3 və s. Sonra gəlirik mailing bölməsi. Bu bölmədə ümumiyyətlə hamısı elektron postla onların göndərilməsi, nişanlanması və s. bunlarla bağlı əmrlərdir. Sonra gəlir review bölməsi. Birincisi, qrammatikanın yoxlanmasıdır. Klaviaturadan klaviaturadan F7 düyməsidir. Sonra researchdir. Alt enter düyməsi ilə aktivləşir. Axtarış üçün istifadə edirik biz onu. Deməli, lüğətdən, həmin sözüm axtarırıq, izahlı lüğətdən, sinonimlər lüğətindən, sinonimlərini axtarırıq verilmiş sözün. Sonra, word count pəncərəsi, bu barədə artıq danışmışam. Tərcümə eləyir, verilmiş mətni, dil, yazı dili daxil eləyir, şərh əlavə eləməyimizə imkan verir, məsələn, cümlə haqqında şərh verdik burada. Sonra, müəllif sözlərini tapmağımıza imkan verir. Sonra compare qarşılaşdırmağa imkan verir. Məsələn, iki dənə mətn verilibsə, onları bir mətnində birləşdirməkdə olar, ya da qarşılaşdırırıq. Məsələn, birinci mətnindən ikinci mətnini qarşılaşdırırıq. Tapdı bunu, buradan bu mətni seçirəm. Buradan da PowerPoint-i seçirəm. Eyni olan sözləri qarşılaşdıracaq bizim üçün. İki mətni yan-yana qoyur, seçir. Və o iki mətindən ortaq olan sözlər hansılardır, ortaq olan hissələr hansılardır, müəyyən edir. Baxın, müəyyən elədi bizim üçün, ortaq olanlar. Müəyyən elədi ki, yəni hansılar ortaq da hansılar ortaq deyil. Sonra, bir də qadağalar qoymaq olar bu bölməklə. Üstü bir pəncərə. Formatlamaya limit qoymaq olar və s. Görünüş rejimləridir. Birincisi, print layoutdur, çap görünüş rejimi. Çap görünüş rejimində, belə deyək də, necə görünürsə o cürdə çap olur. İkincisi, full screen readingdir, oxu görünüş rejimi. Məsələn, gəlin buna baxaq. Məsələn, oxu görünüş rejiminə gəlirəmsə, bu görünüş rejimində redaktə eləmək mümkün deyil, sadəcə oxumaq mümkündür. Mətni oxuya bilirik. Daha sonra üçüncü görünüş rejimi web səhifə görünüş rejimidir. Web səhifə görünüş rejimində baxın, üçüncü xətkeş görsəni sənəd web səhifə kimi, yəni internet səhifəsi kimi görsənir bu şəkildə. Dördüncüsü outline, struktur görünüş rejimidir. Verilmiş formatlama görsənmir, rənglər və s. figurlar görsənmir, ancaq mətn strukturu, cədvəllər və s. görünə bilir, qalan heç də görsənməz. Daha sonra gəldik. Növbəti görünüş rejimi draft, qaralama rejimidir. Bu rejimdə isə üfüqi xətkeş görsənir, yenə şəhər xətkeş görsənir. Həmçinin mətnlər
şəkillər, diagramlar, qrafiklər bunlar görsənmir, cədvəllər məhz görsənmir. Daha sonra gəlirik xəttkeşin görünüb görünməməsini təyin edirik. Grid lines, pol xəttlərinin görünüb görünməməsini təyin edirik. Bir də axtarış pəncərəsinin aktiv olub olmamasını nə edə bilərik buradan? Təyin edə bilərik. Zoom əmri miqyas üçündür. Miqyası təyinləyirik buradan. Bir pəncərə şəklində göstərsin, iki pəncərə şəklində göstərsin, tam ekran göstərsin, bunları təyin edirik. Yeni pəncərələrə keçid təmin edirik. Daha sonra yeni bir pəncərə əlavə edirik. Arrange all bütün aktiv blok pəncərələrini eyni vaxtda görməyinizə imkan verir. Daha sonra split bölgüyə imkan verir. Baxın, mətni iki hissəyə bölmüşəm. Mətnin bir hissəsindən o bir hissəsini qarşılaşdırmağa redakt eləmək lazım gələndə istifadə eləmək olur. Hansı ki biz əməliyyatın hamısını bir əslində bir mətn üzərində apardıq. Sonra bütün mətnləri yan-yana göstərir. Yan-yana pəncərələr şəklində göstərdi. Sonra bir neçə dənə aktiv sənəd varsa onlar arasında keçidi təmin edir. Və makrosları aktivləşdirir. Makros yazmaq, makroslara baxmaq və s. Makroslar da bir neçə eyni vaxtda funksiyanı eləyir, yerinə yetirir. Yəni, əmrlər komandalar şəklində, belə deyək də, makro komandalar şəklində bir neçə qrup əmrlərini yerinə yetirməyə imkan verir. Word-lə bağlı bu qədər.